Çimək üçünin var, imkan olanda keçsəncə qəşəngdir, qəşəngdir. Assıza çıxacaq adam, assıza çıxacaq adam. Adam var, bax bir nəfərə kinin var, hə? Bir nəfərdən acığı gəlir. Zahirdə üzündə təbəssüm yaradır ki, o hiss etməsin. Yalandan belə deyəm, o baxır, amma içində onu öldürər. O qədər nifrət var. Çox düşüb nəyin üstünə, zahirin üstünə bu atin xarabdır. Batında kin var. Din dey zahirdən çox, o yalançı təbəssümdən çox. Sən içini bir, bir dənə düzəlt, o batınındakı kinini çıxart. Zahiri mən düzəltsəm, doğruçu təbəssüm verəcəm sənə. Sən batını üstəçd. Kiməki kinin var, imkanı olanda get səciyə qəşəngə dua el onu. Assasa çıxacağıq eldim. İndi bir var adam İslamın, dinin, insaniyyətin, bəşəriyyətin düşmənidir, ona nə dua? Ona nə dua, onu atın kənara gilə gör kələklən insanı cəmiyyət aldadır onu qoyduq ki. Amma indi şəxsi prinsip. Gördüm bir nəfərdən acıb bir tərəf yol dedim də bu gün sizə başqa vaxt başqa yollar deyir. Get səcdəyə duayla, get ki də kin çıxmağa başlayacaq. Sən bunu islah elə, zahir və Allah islah eləyəcək. Mən əsləhəm. Saray-ı ruhum. Kim içini islah eləsə İmamına əl-ələssalamandır. Allah onun çölünü, harici görkemini, zahirini ıslah yer. Bu da hadis. Sen bunun üstüne düş. Bunun için çalış. Ve bunun için adım at Allah sana kömü edecek. Hayna olabilirsin. Hiç teşekkür ederim.